الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. Qardaşlar, müsa olaraq ən birinci özümə sonra sizlərə bir şey tövsiyə eləmək istəyirəm. O da nədir? Özümüzün islah olunmağımızla kifayətlənmək və bu salihliklə arxayın olmaq, hələ əgər salih isə. Ümumiyyətlə, şeytanın Allahın qullarına qarşı işlətdiyi silahlarından da biri odur ki, qulun salihliyi ilə onu kifayətləndirsin. Və burada da onu ən çox aldatdığı şey odur ki, o salih olduqda onu insanlar sevir. Və həqiqətən də bu belədir. İnsan salih olduqda onu insanlar sevir. Onu insanlar sevir. Amma salihlikdən də üstün bir mərtəbə var və vacib olan bir mərtəbədir. Və artıq insan o mərhələyə addım atanda, artıq insanların çoxusu ondan uzaq durur, hətta bəzən düşmənçilik eləməyə başlayırlar. Bu da nədir? Muslihlik dərəcəsi. Salih o deməkdir ki, insan salihdir, salah əhlidir. Əməlləri, sözləri, əxlaqı, eytiqadı salahdır, doğrudur, təmizdir. Amma muslih odur ki, özü ilə yanaşır, başqalarını da islah eləməyə çalışır. Muslih sözü ümumiyyətlə ərəb dilində mənası islah edən deməkdir. Salih isə salihdir, yəni islah olunmuş deməkdir. Amma muslih nədir? Başqalarını da islah eləməyə çalışmaq. Və bu da vacib bir məqamdır, lakin hər kəsin öz qüdrəti çərçivəsində, öz qüdrəti dairəsində insan həmçinin də salihliyi ilə yanaşı muslih olmalıdır. Yəni, insanları islah etməyə çalışmalıdır. Və sözsüz ki, bu çox çətin bir dərəcədir. Və bu zaman insan çətinliklərlə qarşılaşır. Ona görə baxanda Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatına, hansı ki hər bir işimizdə, əməlimizdə ona baxmağa çalışırıq, görürsən ki, Allah Rəsulü aleyhissalatu vəssələm ona Peyğəmbərlik gəlməmişdən qabaq salih bir insan idi və əmin bir insan idi və hər kəs də onu sevib və ona etibar edirdilər. Düzdürmü? Amma o zaman ki, Allah ona risaləti göndərdi və bu risaləti təbliğ etməyi vacib etdi, nə ilə qarşılandı dərhal? Təksib olunmaqla, ittihamlara duçar olmaqla və hətta vəziyyət o yerə gəldi, çatdı ki, onunla vuruşdular, yurdundan çıxartdılar, hicrət elədilər və s. hüküm şeylər. Amma bu mani olmamalıdır ki, insan islah etməkdən çəkilsin. Mütləq islah olmalıdır. Və bu şək yoxdur ki, bu zülm olaraq səninlə, bu aparılan bu düşmənçilik səninlə ziddiyyət, bu zülmdür. Lakin bu insanların təbiətidir. İnsanlar belə yaradılıblar. İslah etmək onların xoşuna gəlmir. Nəyə görə xoşlarına gəlmir? Niyə görə salihlər xoşlarına gəlir? Çünki bir insanın salih olması o deməkdir ki, o insandan başqalarına nə əlindən, nə də dilindən heç bir ziyan gəlməyəcək. Ona görə insanların ondan xoşu gəlir. Ona malları, namusları etibar eləyirlər. Amma insan muslih olmağa başlayanda isə artıq həmin insanlarla asiliklər, havalar, nəfslər arasında bir səddə çevrilir. Çünki insanları da istəmirlər Allaha şərik qoşsun. İnsanları da istəmirlər günahlar etsinlər. Zina kimi, oğurluq kimi və s. digər günahlar kimi. Ona görə artıq insanların onlardan xoşu gəlmir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm İslamdan qabaq insanlara çox sevimli bir adam idi. Və ona hətta əmin ləqəbi vermişdilər. O zaman ki, Allah Taala ona risaləti təbliğ eləməyi əmr etdi, hündür bir təpənin üzərinə qalxdı. Və bütün yaxın qəbilələri, Qureyş qəbilələrin hamısını ora çağırdı. Və onlara xitab edərək birinci sual verdi. Mən sizə nə vaxtsa yalan danışmışam mı?
Dedilər ki, əsla, sən heç vaxt yalan danışmamışsan və sən yalancılardan da deyilsən. Dedi ki, əgər mən sizə, biraz da onlardan söz almaq istədim. Dedi, əgər mən sizə desəm ki, bu təpənin arxasından bir qoşun gəlir sizinlə vuruşmağa, məni təsdiq edərsinizmi? Dedilər, əlbəttə edərik. Əslində bu sual inanılmaz bir şey idi. Yəni, heç kim Məkkə əhlinə qarşı qoşun elə bilməzdi, gələ bilməzdi. O zaman ki, Əbu Rəhəb fillərlə Kəbəni uçurtmağa hücum etdi, gəldi. O zaman Allah Teala kiçik quşların ayağından kiçik daşlar yağdıraraq onun özünü də, qoşunun da məhv etdi. Əskərlərin də, qoşunun da neylədi? Məhv etdi. O boyda fillər məhv oldu. O boyda ordu məhv oldu. Ona görə artıq bütün ətraf insanlara məlum oldu, bəlli oldu ki, Məkkə şəhəri və yaxud da Kəbə evi toxunulmaz bir diyardır. Artıq heç kəs ora girə bilməz. Ona görə Allah Teala Qureyş surəsində deyəndə ki, ilə fi Qureyş, yəni Qureyşin ülfəti xatirinə və o deməkdir ki, yəni Qureyşi qorumağımız xatirinə. Qureyşi qorumağımız xatirinə. Alimlər deyir, Qureyşi qorumaq o deməkdir ki, yəni Allah Teala onları Əbu Rəhəbin dəstəsindən əmin verdiyinə görə artıq onları toxunulmaz bir bəldə etdi. Məsələn, Qureyş sözü də bəzi alimlər deyir ki, qırış sözündəndir. Akula sözündəndir, hansı ki, o bütün balıqları yiyir, heç bir balıq ona yaxın düşə bilmir. Yəni, Qureyş belə tanınırdı. Ona görə mümkünsüz idi ki, kimsə onlara hücum etsin. Buna baxmayaraq, əgər Peyğəmbərimiz sallallahu aleyhi və səlləm desəyir ki, bir qoşun gəlir sizlə vuruşmağa, ona inanacaq idilər. Dedilər ki, çünki biz səndən yalan görməmişik. Amma dərhal ardınca deyəndə ki, məni Allah Teala elçi olaraq göndərir. Ki ona ibadət edib heç bir şey şərik qoşmayasınız. Mən də onun qulu və rəsuluyam. Artıq dərhal elə o məclisdən də təksib etməyə başladılar. Bu da nədir? Salihlə muslih arasında olan fərqdir insanların nəzərlərində. İnsanlar dərhal ona qarşı dəyişilirlər. İnsanlar dərhal ona qarşı dəyişilirlər. Lakin həqiqi Allahın qulu, həqiqi təbliğatçı, həqiqi islah edən belə şeylərə baxmamalıdır. Və bu da insanların gözündə qərib niyə görə qarşılanır? Bu dediyimiz şeylərə görə. Və bu da İslamın qəribliyi deməkdir. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyəndə ki, Bədə əl-İslamu qaribən fəsəyəudu kəmə bədə. Deyir ki, İslam dini qərib olaraq gəldi. Qərib olaraq başladı. Və qərib halına da qayıdacaqdır. Fətubə lil-qorabə. Və qəriblərə tövbə olsun, yəni müjdə olsun. Sahabələr dedilər ki, Fəmənhum ya Rasulallah. Dedilər ki, kimdir onlar? O tövbə olanlar kimdir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm cavabında buyurur ki, Əlləzinə yuslihunə mə əfsədənnəz. Onlar insanların ifsad etdiyi şeyləri düzəldənlərdir. Başqa rivayətdə gəlir ki, Əlləzinə yuslihunə idə əfsədənnəz. Onlar insanların ifsad etdiyi vaxt düzəldənlərdir, islah eləyənlərdir. Bir sözlə, muslihlərdir. Onlar insanların fəsadlarını islah eləməyə çalışanlardır. Onlar o kəslərdir ki, o qəriblər, muslihlər, insanlara deyirlər ki, Allaha şərik qoşmayın, ibadəti ona yalnız və yalnız yönəldir. Onlar o kəslərdir ki, insanlara deyirlər ki, bir-birinizin haqqını tapdalamayın, bir-birinizin malını yeməyin, bir-birinizin namusunu ləkələməyin, bir-birinizə qarşı böhtən atmayın, içki içməyin və s. bu kimi gözəllikləri əmr edib və pisliklərdən çəkindirirlər. Və bu da onları qərib bir hala gətirir. Onları qərib bir hala gətirir və bu da həqiqətdə muslihlərin sifətləridir. Və bunlar daima belə olublar. Və qiyamətə qədər də belə olacaqlar. Hətta onlara görə nə deyil, İslam qərib olaraq başladı. İslam qərib. Ona görə o qəriblərdən olmağa çalışmaq lazımdır. Əgər biz həmin o qəriblərdən olmağa çalışsaq və ictimaiyyətin böyük əksəriyyətin o qəriblər təşkil eləsə, yəni muslihlər təşkil eləsə, islah eləyənlər təşkil eləsə, o zaman bizə də Allah Taala tərəfindən heç vaxt bəla gəlməz. Bu gördüyümüz bəlalar ki gəlir, onlar artıq bizə gəlməz. Niyə görə? Çünki Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, وَمَا كَانَ رَبُّكَ لِيُهْلِكَ الْقُرَى بِظُلْمٍ وَأَهْلُهَا مُصْلِحُونَ Sənin Rəbbin bir bölgəni zülm olaraq həlak etməz, madəm ki onun əhli islah edənlərdir.
Diqqət edin ayə, sənin Rəbbin bir bölgəni, bir bəldəni, bir ölkəni, bir kəndi, bir şəhəri zülm edərək həlak etməz, madəm ki, onun əhli islah edənlərdir. Demədi ki, vahum salihun, dedi ki, vahum muslihun, onlar islah edənlər. Yəni, salih olmaq kifayət eləmir, onlar islah etməkdir. Hətta Allah subhanətə ala islah edənləri həlak etməyi zülm olaraq adlandırır. Yəni, o qövüm ki, o bölgənin əhli ki, islah edənlərdir, onları həlak etməyi Allah-u Teala zülm adlandırır. Yəni, o deməkdir ki, mümkünsüzdür ki, o xalqa bəla gəlsin. Mümkünsüzdür ki, o xalq rüsvay olsun, o bölgə, o əhl, o cəmat rüsvay olsun. Xüsrana uğrasınlar. Niyə görə? Ki, madəm ki, onlar islah edənlərdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, sizdən əvvəlkilərin, bir rivayətdə gəlir ki, Bəni İsrailin həlak olmasına səbəblərdən də biri o idir ki, onlar biri-birilərində bir pislik gördükdə onu inkar etməz və biri-birilərinə yaxşılığı əmr etməzdilər. Yəni, nə deyirdilər? Onlar muslih deyildilər. Onların salahın salih olmaqlarını inkar etmədi. Və dedi ki, onlar muslih deyildilər. Ona görə əgər biz istəyiriksə əmin-amanlıqda yaşayaq, istəyiriksə ki, bəlalardan uzaq duraq, istəyiriksə ki, ruzimiz bol olsun, o zaman nə olmağa çalışmalıyıq? Muslih olmağa çalışmalıyıq. İnsanları islah eləməyə çalışmalıyıq. Və bunun müqabilində bu dünyadəkən bizim qarşılacağımız şey nə olacaq? Qəriblik, qəribəli, qoy olsun. Bu, müvəqqəti bir şeydir. Amma bu qəribliyin müqabilində bizi nə gözləyir? İnşallah Allahın əbədi cənnəti, Allahın məğfirəti, peyğəmbərlərlə, siddiqlərlə, salihlərlə, şəhidlərlə birlikdə olmaq. Məyər bu müəyyən bir müddəti dünyanın müvəqqəti həyatın qəribliyi ilə keçirtmək dəyməzmi o boyda əbədi ləzzətə? Əlbəttə ki, dəyər. Ona görə hər birimiz yenə ayrılmalıyıq, oyaq olmalıyıq, öz islahımızla kifayətlənməməliyik. Yə əyyuhəlləzinə əmənu qu ənfusəkum və əhlukum. Ey iman gətirənlər, özünüzü və əhlinizi qoruyun. Deməli ki, özünüzü sadəcə qoruyun, özünüzü və əhlinizi. Ona görə, qardaşlar, muslih Allaha salihdən daha sevimlidir. Muslih Allaha salihdən daha sevimlidir. Nəyə görə? Çünki salih insan yalnız öz nəfsin özün qoruyur. Muslih isə salihdir, özün qoruyur, onunla da yanaşı Allahı qoruyur. Allahın dinin qoruyur, onun hüdudların qoruyur. Onun haramlarını qoruyur. Allahın əmr elədiyi kimi, istədiyi kimi insanların yaşamağını istəyir. Allahın qadağan etdiyi şeylərdən insanları çəkindirməyə çalışır. Ona görə bu dəlildir ki, islah edən insan Allaha salih insandan daha sevimlidir. Çünki onun əməyi və zəhməti salih insandan daha çoxdur. Uca Allahdan istəyirəm ki, bizləri həm salih, həmçində muslih qullarından etsin və buna görə bizə həm dünya, həm də axirət nimətləri versin. Və ən doğrusun bilən Allahdır. Və axırı dəvanı ənilhamdülilləhi rabbil aləmin və salatu və səlamu alə nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcməin.